Məşəd şəhərinə gedən İran prezidenti Məsud Pezeşkiyan iş adamları ilə görüşdə Cənubi Azərbaycanda insanların acınacaqlı maddi durumuna toxunub. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Bütün resursların şərqi və qərbi Azərbaycan əyalətlərində olmasına baxmayaraq, orada insanlar yoxsulluq içində yaşayırlar. Biz cəmiyyətdə haqq ədaləti bərqərar etməli və ziyalılara, sənayeçilərə, istehsalçılara hörmətlə yanaşıb, maneələri birlikdə aradan qaldırmalıyıq, deyə prezident bildirib.